Son illər dünyada müşahidə edilən qlobal iqlim dəyişkənliyinin ən çox ziyan vurduğu sahələrdən biri də bağçılıq sahəsidir. Xüsusən havanın həddindən artıq isti keçməsi bağlarda yeni zərərvericilərin meydana gəlməsinə səbəb olur ki, bu da son nəticədə məhsuldarlığa mənfi təsirini göstərir. Şimal bölgəsindəki fermerlər bildirirlər ki, son illər iqlim dəyişikliyi ilə əlaqədar məhsuldarlıq nəzərə çarpacaq dərəcədə aşağı düşüb, həmçinin xəstəlik və zərərvericilərə qarşı aparılan mübarizə tədbirləri də istənilən effekti vermir. Nəticədə keyfiyyətli məhsul yetişdirmək üçün daha çox vəsait xərcləmək lazım gəlir. Günün gündüz saatlarında temperatur birdən-birə 28-30 dərəcə, axşamlar da 7 dərəcəyə düşməsi, məsələn, bu il gilas bağlarında çox ciddi zərər verdi meyvə tutumla əlaqədar olaraq. Temperaturun oynaması, məsəl üçün, 1-2 gün dalbadal istilərin oynaması, birdən-birə sonra bir güclü yağışların yağılması göbəli xəstəliyinin yaranmasına səbəb olur. Yəni, bu da tez-tez xəstəliklərə qarşı mübarizə aparmalı olursun. Bəs mövcud vəziyyətdə fermerlər nə etməlidirlər? Bu istiqamətdə şimal bölgəsində araşdırma aparan türkiyəli mütəxəssis Mustafa Nevzat Zaim hesab edir ki, indiki zamanda fermerlər bol və keyfiyyətli məhsul əldə etmək üçün innovativ üsullardan istifadə etməlidirlər. Sıcaqlığın artması soğuklama ehtiyacının qarşılanmamasına səbəb oluyor. Bu da meyvələrdə, çiçəklənmədə və meyvə tutumunda verim düşüklüyünə nədən olabiliyor. Bunun yanında önləyici tədbirlər, kullandıkları gübrələmə, mutlaka toprak analizlerini yaparak topraktaki besin maddelerini doğru tespit ettikten sonra gübreleme programlarını yapmaları gerekiyor. Aşırı sulamadan ve gübrelemeden kaçınmaları gerekiyor. Ve yine bitki gelişim düzenleyicilerle sıcaklığın ve soğukluğun stresin etkisini azaltacak bazı gübreleme yöntemleri kullanmaları ve gölgelendirme sistemleri yapmaları gerekiyor. Qlobal iqlim dəyişikliyi dövründə fermerlərin ziyan görməməsi məqsədi ilə Meyvəçilik və Çayçılıq Elmi Tədqiqat İnstitutu tərəfindən yeni layihə həyata keçirilir. Layihə çərçivəsində türkiyəli və mərakeşli mütəxəssislərin iştirakı ilə meyvə bağlarında tədqiqat işləri aparılır. Bu layihənin əsas məqsədi odur ki, həmən iqlim dəyişikliklərinin meyvə məhsulunun istehsalının, yəni bağlarda məhsuldarlığın aşağı olmasının qarşısının alınmasıdır. Burada bir neçə məsələlər var ki, bütün bunlar üzərində hal-hazırda işlənilir, yəni araşdırmalar aparılır. Bugün də Türkiyənin Alata Meyvə Bitkiləri Elmi Tədqiqat İnstitutunun əməkdaşları qonağımız olublar və fermerlərlə, o cümlədən bizim mütəxəssislərlə birgə fikir mübadiləsi aparmışlar. Gələcəkdə də həmən problemlərin aradan qaldırılması və məhsul itkisinin aşağı salınması, yəni məqsədi ilə bu tədqiqatların aparılması nəzərdə tutulmuşdur. Qeyd edək ki, Xaçmaz Dövlət Aqrar İnkişaf Mərkəzində xarici mütəxəssislərlə yerli fermerlər arasında görüş keçirildi. Görüş zamanı iqlim dəyişikliyinin təsirləri kontekstində çəyirdəkli meyvələrdə, xüsusilə ərik ağaclarının yetişdirilməsində ortaya çıxan texniki və iqtisadi çətinliklər müzakirə olundu. Mütəxəssislər tərəfindən fermerlərə tövsiyələr verildi və onları maraqlandıran suallar cavablandırıldı.